Azərbaycana qarşı hərbi cinayətlərdə ittiham edilən və hazırda Bakıda məhkəməsi davam edən erməni hərbi cinayətkarlardan Ruben Vardanyanın ətrafında beynəlxalq miqyasda gedən proseslər yenidən diqqət mərkəzinə düşüb. Son dövrlərdə Fransa mediası və bu ölkədə fəaliyyət göstərən PR şəbəkələrinin fəallaşması Vardanyanla bağlı informasiya kampaniyasının planlı şəkildə aparıldığını göstərir. Separatizmi açıq və ya dolayı yolla himayə edən dairələrin təşəbbüsü ilə beynəlxalq mediada Vardanyanın müdafiəsi qurulur, siyasi və hüquqi məsuliyyət məsələsi manipulativ narrativlərlə kölgədə saxlanılır. Xüsusilə Vardanyanın Fransa mənşəli PR şirkəti ilə, o cümlədən oğlu vasitəsilə əlaqə qurması, ona mediada davranış və mesaj ötürülməsi ilə bağlı təlimatlar verməsi, bu prosesin təsadüfi deyil, mərkəzləşdirilmiş strategiyanın tərkib hissəsi olduğunu göstərir. Bu təkcə fərdi müdafiə cəhdi yox, eyni vaxtda Azərbaycana qarşı informasiya siyasi təzyiq mexanizminin işə salınması kimi də dəyərləndirilir. Beynəlxalq arenada formalaşdırılmağa çalışılan bu təhrif edilmiş təsvirin arxasında hansı siyasi məqsədlər dayanır və Fransa bu prosesdə niyə yenidən ön plandadır? Separatçılıqla bağlı məsuliyyət daşıyan bir fiqurun humanitar obraz altında təqdim edilməsi regiondakı real güc balansına və hüquqi proseslərə necə təsir göstərə bilər? Global Info aza danışan politoloq Qabil Hüseynli bildirib ki, beynəlxalq mediada Ruben Vardanyan ətrafında formalaşdırılan təhrif olunmuş təsvir təsadüfi deyil və konkret siyasi məqsədlərə xidmət edir. Burada əsas hədəf Vardanyanı hüquqi məsuliyyət daşıyan separatçı fiqur kimi deyil, humanist siyasi qurban obrazında təqdim etməklə onun haqqında aparılan istintaq və məhkəmə prosesini siyasiləşdirməkdir. Bu yanaşma xüsusilə Fransa kimi bəzi qərb paytaxtlarında Ermənistan yönlü dairələrin maraqları ilə üst-üstə düşür. Parisin regionla bağlı ənənəvi mövqeyi, eləcə də erməni lobbisinin Fransa siyasi və media mühitindəki təsir imkanları Vardanyan mövzusunda bu ölkəni yenidən ön plana çıxarır.